Salam hörmətli tamaşaçılar. Dünyaya baxışda sizinlə mən Anar Fərəcova. Bugün proqramımızı izləyəcəksiniz. ABŞ İsrailə uçuşları bərpa edib. Avstraliya Ukraynada MH17 təyyarəsinin düşdüyü ərazinin mühafizəsi səylərinə qoşulur. Bağdatda 51 məhbus və 8 polis öldürülüb. ABŞ Federal Aviasiya Administrasiyası ABŞ Hava Yollarının İsrailin Ben Gurion Hava Limanına uçuşlarına tətbiq etdiyi qadağanı ləğv edib. Agentliyin məlumatına görə, İsrailin sərnişin təyyarələrinin üzləşəcəyi risklərə qarşı ölçü götürdüyü barədə yeni məlumat əldə etdikdən sonra uçuşlar bərpa edilib. Qadağalar Qəzzadan atılan raketin Tel Aviv yaxınlığındakı hava limanının yaxınlığına düşdükdən sonra qüvvəyə minmişdi. Uçuşlara qoyulan yasaq New York'un sabiq meri Michael Bloomberg'in Ben Gurion havalimanında enməsindən az sonra qaldırılıb. ABŞ Dövlət Departamentinin sözcüsü Hamasın atdığı raketlərin Ben Gurion havalimanını vurmaq qabiliyyətində olduğunu bildirib. İsrail rəsmiləri ABŞ'ın qadağasını tənqid edib. Rəsmilər Ben Gurion havalimanına alternativ olaraq Ovda havalimanını fəaliyyətə keçirəcəklərini deyib. İraq rəsmiləri yaraqlıların Bağdadın şimalında maşın karvanına hücum edərək 51 məhbusu və 8 polisi öldürdüyünü bildirib. Hadisə paytaxtdan 20 kilometr məsafədə yerləşən Tajı şəhərində hərbi bazada məhbusların maşın karvanı ilə daşındığı zaman baş verib. Maşın karvanı yola bastırılmış minaya tuş gəldikdən sonra yaraqlılar karvana hücum edib. İraq əsasən İslam dövləti yaratmaq məqsədi ilə geniş ərazini ələ keçirən sünni yaraqların hücumları kimi zorakılıqlarla mübarizə aparır. BMT-nin baş katibi Ban Ki-moon deyib ki, İraq real təhlükə ilə üzləşib. Amma ölkə bütün tərəfləri təmsil edən hökumətin yaradılması ilə bu təhlükəni aradan qaldıra bilər. Liderlər İraqda zorakılıqların artmasına gətirib çıxan vəziyyətlə mübarizə yollarını müzakirə edib. Dünyaya baxış xəbər bültenini izləyirsiniz. Tayvanın qərb sahilində pis hava şəraiti nəticəsində sərnişin təyyarəsinin qazaya uğraması 48 insanın həlak olmasına səbəb olub. Trans-Asiya hava layneri dünən gecə Penghui adasında Magong hava limanına ikinci dəfə enməyə cəhd edərkən yaşayış məntəqəsinə düşüb. Hadisədə AT-72 təyyarəsində olan 10 nəfər xəsarət alaraq yerdə xəstəxanaya çatdırılıb. Rəsmilər 2 Fransa Tibb Universiteti tələbəsinin ölənlər arasında olduğunu deyib. Qurbanların qalanı Tayvanlı olub. Avialayner şirkəti hadisə qurbanlarının ailələrinə 33 min dollar məbləğində kompensasiya təklif edib. Tayvan prezidenti Ma Ying-jeou hadisəni aviasiya tarixində ən kədərli gün adlandırıb. Avstraliya Ukrayna üzərində vurulan Malayziya təyyarəsinin düşdüyü ərazini mühafizə etmək üçün Londona 50 polis işçisi göndərib. Our foreign minister will go to Kiev later today. Baş nazir Tony Abbott, Avstraliya və Niderlandın xarici işlər nazirlərinin BMT-nin səlahiyyətinə malik beynəlxalq mühafizə komandasının Ukraynada səfərasçıların nəzarətində olan ərazidə yerləşdirilməsini müzakirə etmək üçün Kiyevə səfər edəcəklərini bildirib. Bu arada keçən həftə Malayziya təyyarəsinin düşməsi nəticəsində ölən insanların cəsədləri daha 2 təyyarədə Ukraynadan Niderlanda gətirilib. Təyyarədə olan bütün 298 sərnişin və ekipaj üzvü həlak olub. Niderlandda 10 minlərlə insan hadisə qurbanlarının cəsədləri ilk təyyarədə gətirilərkən onların xatirəsini bir dəqiqəlik sükutla anıb. Ölən insanların 193-ü Niderland vətəndaşıdır. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasında mən Anar Fərəcov sizinlə xudahafizləşirəm. Siz isə Amerikanın Səsini həmişə olduğu kimi amerikanınsesi.org-da izləməyə davam edin. Sabah eyni zamanda görüşənədək.